Hello everyone, salam herkese. Bugünkü dersimiz 3. sınıf dersliyindendir. Bölmə 7, ders 1. Mövzumuzun adı My Clothes, yəni mənim paltarlarım. Sözlərlə başlayaq. Clothes, paltarlar, socks, çoraplar, skirt, ətək, trousers, şalvar, coat, gödəkçə, mittens, tək barmaqlı əlcək, pijamas, gecə geyimi, dress, don, shorts, shortik, shoes, ayaqqabı, trainers, idman ayaqqabısı, blouse, köynək. Geçin növbəti səhifəyə. Exercise 1, çalışma 1. Read the names of the clothes and say which of them are for boys, girls. Paltarların adlarını deyin və onların oğlan və ya qıza məxsus olduğunu bildirin. Socks, çorab, skirt, ətək, trousers, şalvar, coat, gödəkçə, mittens, əlcək, pijamas, gecə geyimi, dress, don, shorts, shortik, shoes, ayaqqabı, trainers, idman ayaqqabısı, a blouse, köynək. İndi bunları kimi məxsus olduğunu bildiririk. This skirt is for girls. Bu ətək qızlar üçündür. These trousers are for boys. Bu şalvar oğlanlar üçündür. Niyə bu şalvar dedim, uşaqlar şalvarlar demədim? Çünki şalvar həm qadın geyinir, həm kişi geyinir. Sırf şəkildəki şalvardan bəhs edirəm. Yəni, ümumi bəhs etmirəm. This coat is for boys. Bu gödəkçə oğlanlar üçündür. Eləcə deyə bilərik ki, this dress is for girls. Bu don qızlar üçündür. Eləcə də this red shoes are for girls. Bu qırmızı ayaqqabı qadınlar üçündür. These trainers are for boys. Bu idman ayaqqabısı oğlanlar üçündür. Hər birini ayrı-ayrı demək lazımdır. Belə, exercise 2, çalışma 2. Look at the picture and say if the sentence are true or false. Şəkilə baxın. Şəkillərin doğru, true yəni, səhv, false olduğunu bildirin. The basket is red. Səbət qırmızıdır. Bu true-dur uşaqlar. Niyə görə? Həqiqətən də səbət qırmızıdır. The blouse is black. Yəni, köynək qaradır. Bu səhv uşaqlar köynək qara deyil. Gördüyünüz kimi sarı rəngdədir. Daha doğrusu, narıncı rəngdədir. The trousers are yellow. Şalvar deyir sarıdır. Təbii ki, bu da səhvdir. Yəni, false qoyacaq. The pyjamas are violet. Pijama, yəni gecə geyimi. Bənəfşə rəngdədir. Bu true, yəni doğrudur. The dress is orange. Don narıncı rəngdir. Təbii ki, doğrudur. Biz buna true qoyuruq. The skirt is brown. Ətək qəhvə rəngdədir. Bu false qoyuruq uşaqlar, çünki ətək qəhvə deyil də yaşıl rəngdədir gördüyünüz kimi. The socks are yellow, yəni corablar sarı rəngdədir. Buna turu qoyuruq, çünki corablar sarı rəngdədir. Şəkil özədir uşaqlar. Exercise 3, çalışma 3. Look at the pictures in exercise 1. Şəkil birdəki, daha sonra birdəki çalışmanın şəkilinə baxın. Ask answer question on the pictures in turns. Deyir, doğru formada suallara cavablan. Yəni, bu şəkildə baxacaq birinci şəkildə və ona uyğun cavabları bildirəcək. What color is the skirt? Ətəyin rəngi nə rəngdir uşaqlar? Biz ətəyin rəngi gördük ki, narıncı rəngdir. Yazıq, it is orange. O, narıncıdır. What color is the dress? Donun rəngi nə rəngdir? It is pink. Çünki çəhrə rəngdir gördüyünüz kimi. What color are the socks? Yəni, corabların rəngi nə rəngdir? They are yellow. Gördüyünüz kimi qeyd etmişik. Onlar sarı rəngdədir. What color are the shoes? Ayaqqabının rəngi nə rəngdir? They are red. Onlar qırmızıdır. Yəni, bu formada uşaqlar şəkilə uyğun yazacaq. Burada suallara cavablandırmaq lazımdır. Exercise burada. Yəni çalışma 4-də. What color is the sun? The sun is yellow. So, günəş rəngi nə rəngdədir? Uşaq cavab olaraq yazmışlar ki, günəş sarıdır. What color is the grass? Otlar nə rəngdədir? The grass is green. Ot yaşlı rəngdədir. What color is the sky? Səma nə rəngdir? The sky is blue. Səma mavi rəngdir. What color is the clouds? Bulutlar nə rəngdədir? The clouds are white. Bulutlar ağ rəngdədir. What color is the rainbow? Göy qurşağı nə rəngdir? The rainbow is colorful. Yəni, göy qurşağı rəngarəngdir. Gördüyünüz kimi uşaqlar. Sing the song rainbow. Yəni, göy qurşağı mahnısını oxu deyir uşaqlar. Bunu sərbəst olaraq öyrənməlisiniz, amma əslində tərcümə eləmirlər. Mahnılar, şeylər tərcümə olunmur, amma istəyərdim ki, tərcümə edim ki, sizə daha rahat olsun. Amma yəni, hərfi tərcümə verilmir bildiyiniz kimi. I can sing as rainbow. Mən göy qurşağı mahnısını oxuya bilirəm. Red and yellow and pink and green. Orange and purple and blue. Qırmızı, sarı, çəhrayı, yaşıl, narıncı, bənəfşə və mavi. I can sing a rainbow. Sing a rainbow, sing a rainbow too. Mən göy qurşağı mahnısını oxuya bilirəm. Oxuya bilirəm göy qurşağını, oxuya bilirəm göy qurşağını. Sing everything you see, you can sing rainbow. Sing a rainbow, sing along with me.
Sən deyir, gördüyün hər bir şeyi oxuya bilərsən, göy quşağını oxuya bilərsən, göy quşağını oxuya bilərsən, mənimlə oxuya bilərsən. The sun is yellow, the grass is green. Güneş sarıdır, otlar, ot yaşıldır. Look how the sky is blue. Bax, səma necə də mavidir. Bu formada uşaqlar təbii ki, bunu tərcümə etmirsiniz. Çünki mahnılar, şeylər tərcümə olunmur. İstəyən sərbəst olaraq oxuya bilər. Read aloud, yəni ucadan səsləndir. Uşaqlar, N, Q, yəni N, daha doğrusu K hərfi, yəni N, Q hərfi bir yerdə nınq, yəni səs formasını verir ki, yəni nınq, uşaq nınq aşağısı nınq səsi verir, yəni eləcə də Q birləşib. Nınq belə bu formada oxunur. Məsələn, pink gördüyünüz kimi, yəni çəhrayı drink içəcək, yəni içmək mənasında monkey, eləcə də memo. Yəni bunlar bitişik nınq səsi verir, yəni nınq, qının səsini bitişik formada verir. Belə uşaqlar, sözlə bir də təkrar edək ki, daha rahat olsun bizə. Clothes, paltarlar, socks, zorablar, skirt, ətək, trousers, şalvar, coat, gödəkçə, mittens, tək parmaqlı əlcək, pijamas, gecə geyimi, dress, don, shorts, shortik, shoes, ayaqqabı, trainers, idman ayaqqabısı, blouse, köynək. Bir də uşaqlar, məsləhət gedərdim ki, çalışmaları sərbəst olaraq işləyin, daha sonra video baxanda yoxlayın ki, ilə daha rahatdır hazır köçülmək əvəzinə. Belə uşaqlar, inşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz yaranarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərslərdə görüşənə dək.